Azərbaycan Respublikasının 3 dövlət rəmzi var. Bayrağımız, gerbimiz və himnimiz. Himnimizin sözlərini Əhməd Cavad yazmışdır. Musiqisini isə Üzeyir Həcibəyev. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə cümlə qadiriz, üç rəngli bayrağınla məsud yaşa. Millərlə can qurban oldu, sinən hərbə meydan oldu, hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban, sənə min bir məhəbbət, sinəmdə tutmuş məkan. Namusunu hifz etməyə, bayrağını yüksəltməyə, cümlə gənclər müştəqdir, şanlı vətən, şanlı vətən, Azərbaycan, Azərbaycan.